izlədilər. Bugün Mafia Show'umuzun 7-ci buraxılışıdır. Və mən Hüseyin Overbin oyun boyu sizlərlə olacağam. Və ötən buraxılışımızda məhz sakinlər qalib gəlmişdi. Oyun kim qalib gələcək, sakinlər mi, yoxsa mafiyalar mı? Oyunumuzu sonuna qədər izləyin və oyunumuza keçid almazdan əvvəl sizə oyunumuzun bəzi qaydaları ilə və kartların rolları ilə tanış edəcəyim. Buyurun, izləyin. Oyunumuz mafiyalar və vətəndaşların mübarizəsindən ibarətdir. Yəni, mafiya kartları və vətəndaş kartları. Mafiyalar oyunun sonuna qədər qalıb, qalib olmalıdırlar. Vətəndaşlar isə mafiyaları tapıb oyundan kənarlaşdırmalıdırlar. Oyunda komissar, kamikadze və obritin adlı aktiv kartlar var. Komissar vətəndaşlara kömək edib, mafiyaları öz yerəsində tapıb təmizləməlidir. Kamikadze neytral kart olduğu üçün istəsə mafiyalara tərəf, istəsə vətəndaşlara tərəf oynaya bilər. Kamikadze gecədə və ya oyun ərzində səs vermə nəticəsində çıxsa, bir nəfəri özü ilə uzaqlaşdıra bilər. Obritin bu kart gecədə komissar tərəfindən vurulsa, ikinci komissar olur. Mafiyalar tərəfindən vurulsa, mafiya olur. Oyununu davam edir. Hər iki tərəf üçün təhlükəli, eyni zamanda isə lazımlı kartdır. Hər kəs öz kartları ilə tanış olsun. Bəli, əgər kartlarınızla tanış olduqsa, gecəniz xeyrə, mafiya şovumuz başlasın. Sabahınız xeyr, hər kəs gözünü açsın. Və ümumi bəraətə keçid almazdan əvvəl sizə bildirmək istəyirəm ki, ümumi bəraətimizə 2 dəqiqə vaxt veriləcək. Buyurun, başlaya bilərsiniz. Çox sağ olun, bir daha hamı xoş gəlib. Xoş gəldik. Belə deyə bilərəm ki, Birinci slotun tam hədəfləri verilmək olmur, ancaq şey verə bilər, məsəl üçün, kiməsə söz verə bilər, danışa bilər. Mən istəyirəm, Allah birinci slotdan səhsini eşitməsi ilə maliş danışsın, danışmağa, yəni bəyətə girib danışsın, deyirəm o mafiyada. Və daha istəyirəm ki, Rəşad girsin bəyətə danışsın. Və onunla bərabər üçüncü bir, yəni bələn bilmirəm, ama yəni biraz istəyirəm, sənsə mafiya gələrlər İbrahim, İbrahim girsin bəyətə. Yani, Və ən əsas sahibi olmaq. Yox, burada danışmaq demirəm ki, sən 100% mafiyadır. Mən sən danışmaq istəyirəm sahibi olmaq. Özün də girmək şərtiyim. Özüm girirəm, problem yoxdur. Prosta bir nəfər orada təşir və girmir özü. Hə, o heç də o. Adəti də olmur. Yox, adəti də olmur. İnsan kimi onda özü də girir. Mən belə bir şey təşir. Məsələn, onda. Hə, danışın. Bəli, ona razıyam. Onunla razıyam o hədəfə. Elmür. Sən də gəlib qoşul bizim zərgiyə. Altı dərəcədə xahiş. Mən belə bir şey təşrif eləmək istəyirəm. Belə bir şey təşrif eləmək istəyirəm. Yəni, xəyalı bir dənə zəhmət onun sözünə baxın. Xəyalın gözündə qorxu var. Yəni, danışsın. Ya mafiya olduğu bilinəcək. Ya da ki, sakin olduğu. Yəni, bil. İkincisi də ki, daha çox belə bir şey deyim də. Xəyalla bərabər istəyirəm danışmağa girsin. Pərvin nəyə görə? Pərvin çox vaxt müzakirələrdə aktiv olmur. Sadəcə, yəni, bərabərdə çox yaxşı danışır. Və yaxud yönəldə bilər, maraqlı bir fikir deyə bilər. Xəyalla Pərvini mən görmək istəyirəm bərabər. Məni görmək istəyirsə, mən də sağ ol. Yəni, sənə yox, əsasən elə mən sənə vaxtını getirdim. Qatılıram, mənə fərqi yoxdur. Məndən bərabər prosti bərabər istəyirəm, cisim arzu, bir də cislam. Mən fikrinizlə belə razıyam ki, danışmayanlar girməlidir birinci bələdə, çünki ikinci bələdə danışanlar da sala bilərsən, onu da şübhədə salırsan, amma birinci bələdə bilmədiyim ama danışmayan insanlar girməlidir. 3, 2, 1, stop. Bəli, ümumi bələdimiz başa çatdı və keçid alırıq onumuzun ən maraqlı məqamına, ən maraqlı hissəsinə səs vermələrə və ilk öncə səs verməni başlamaq istəyən Pərimunu. Pərimun bu hissəsini verir. İslam bir. İslam bir tut, Rəşad bu hissəsini verir. Mən bir. Toğrul bu hissəsini verir. Evet. Arzu buyur. Xəyal. Xəyal bir tut. Xəyal çil. Çamdanın səsi xəyal oldu. İbrahim Zəhmət onu seçir. İbrahim çil. Malik, sadə danış. Bəli, Malik də bir tutdu. İbrahim buyur səsini verir. Çeyrədə. İslam çeyrədir. Başqa bir elə. Elnur bir tut. Malik buyur. Bəli, İdmidə iki səs gəldi. Malik də çeyrədir. Və son səs xəyalın? Elnur aldı. Bəli.
hamısı, hər bir iştirakçımız, hər birin böyrədir, hər qatında çox maraqlı, çox gözəl bəraqlar eşidə bilərik. İlk öncə sırayla gedək də, belə deyək. Xəyaldan başlamaq istəyirəm. Xəyal, buyur, Kamran tərəfindən adın çəkilirdi. Buyur, özünü sığortalamağa çalış. Mənim üçün maraqlı olan, məsəl üçün Kamran mənim adımı çəkdi, nəsə öyrənmək istədi, o onun üçün maraqlıdır. Matrosu maraqlı olan Arzun adımı çəkmədən mənə səs vermək oldu. Oyunda qalsam, iş növbədə onun açıqlamasını istəyirəm. Bir plusdakı fərahətdə görmək istədiklərindən İslam idi. İslam da buradadır. İndi fərahətdən qulaq istəyirəm, ona görə də səsim kimi verəcəm. Bəli, vaxtından əvvəl xəyal öz fərahətini bitirdi və keçid olmaq istəyirəm ümidin fərahətinə. Ümid buyur, öz fərahətinə 40 saniyə vaxtım var. Mən əslində İbrahim görmək istəyirəm, danışmaq üçün. O da qarayətdə olduğuna görə, məcbur birlərdən bir nəsəs verəsin ki, ən azından bir artırma yapınca danışsın, çox adam danışsın. Onun danışmanı nəsəsi qulaq üçün, bir dəndə qarayətdə olanların birinci durdu hələ ki, şübhəli bir şey görmürlər, bir insanlar onları hamı danışdırır ki, görə kimsə nəsə bəlkə səhv buraxar, kimsə nəsə artıq söz işlərə, əgər maddə olsa bilmə. Qarayətlərə qulaq üçün, əsas İbrahim fikirləri danışıqa maraqlı olar, bu qədər özüm vətəndaşam. Kimin anlısa səs verib çıxardırlar. Bəli, Mirlin də bəraiti başa çatdı və keçid olmaq istəyirəm. Malikin bəraitindən çox maraqlı sözlər ifadə edə bilər. Buyur, öz Malik, öz bəraitindən. İnfəncə, Kəmran anlısı sözündə həqiqət var, çünki həyal və sözünü itirir. Amma o demək deyil ki, bu maddiyədir. Aktiv kart ola bilər, risk eləmək olmaz. Ümid məsələn, Jason danışdı, Elnur oyun başlayan kimi hər tərəfə qatdı və onda qatılanlar oldu. Bu qədər. Mən deyim sakinə. Bəli, Malikə verilən vaxtından əvvəl başa çatdırdı öz sürəsini və keçid almaq istəyirəm. İslamın bəraitinə görək, o hansı faktlarla sübut edəcək? Məndən qabaq 3 nəfər danışdı. Heç biri bir yüklüzü normal vermədi. Yəni, dedilər ki, belədir, elədir, oradan qorxu var, buradan qorxu var. Bəli. Xəyalın bəraətində səsi tir-tirirdi. O aktiv qartı, ocaq narıda bəllidir. Bu bir. İkincisi, Arzu eşidən kimi ki, xəyal onun adını çəkdi, sırası ona səs verdi. Bunu nəzərə salın. Bu elə belə kart deyil, din sakin kartı deyil. Mahaprosu qəribə gəldi ki, bəllin nə yaxşı mühə səs verdi, amma adını çəkmədən. Dağınca da maraqlı bir fakt ondan ibarətdir ki, patikə din sakin gələn kimi o deyir ki, mən də qartım o bəraətdə. Bu səfər onu demirdi. Bunu da nəzərinizdən qaçırmayın. Mən din sakinim bu qədər. Bəli. İslamın da bəraiti başa çatdı və keçin alırıq İbrahimin bəraitinə. İbrahim, buyur, öz bəraitinə. Qardaşlar, mən din sakinəm. Mən əvvəldən xəyaldan şübhələnmişdim biraz. Yəni, belə fikrim var idi. Heç adını çəkənmədim, Kamran mənə qalaqdı çəkdi adını. Rəşad prostama maraqlı gəldi. Batqan adını çəkmişdi bəraitdə. Yəni, patrolundan dedi ki, şeylənlər var adını çəkdi, belə danışdı Batqan adını. Amma mal səs verir. Cənan səbəb bəraitdə sən də görmək istəyirəm, qardaş. Hələ ki, Batqanda bəraətinə qulaqsandan sonra biləcəm səsini kimlədir. Bəli, İbrahim də öz statlarını yerinə yetirdi, hamısını dedi və keçin alıram son olaraq Elnurun bəraətinə. Elnur, sən də eşitmək istəyirik, buyur. Bax, İslam deyir ki, Elnur, Malik deyir ki, Elnur yenə Kürşəvər adını çəkdi, aranı qalxdı. İslam deyir ki, Elnur özünü daxil eləmədi. Yəni, sizin bu oyununuzu yığışdırın. Elnur ad çəkdi və yaxud Elnur öz adını çəkmədi. Öz mənim üçün bəraətlə gəlməsinizsə, yaxşı bəraətlə gəlməsin. O zəif bəraətlərlə, sıfır bəraətlərlə gəlməsin. Danışsan ki, ağzın çəkələdir. Sən mafiyasan ki, ağzın çəkəlir, sən özün şeylərindir. Sənə vətəndaş gələndə, mən görürüm ki, mənə qıraqlı da oynayan bəraətlə belə. Sənə qıraqlı da oynayan belə. Görürüm ki, sən rahat oynayırsan. Bir dənə mafiyaya gələndə, ən birinci bəraətlə rubasını çəkə-çəkə getdirsən. Yəni, bu vaxtda, mən bunu görmüşəm. Yəni, mən sənin üstünə onca getdim, mən sonra onca səs verdim. Rəşad sənə adını çəkmişim, mən də onu çəkmişim. Mən də Rəşad adını çəkmişim, sən də Malikin adını çəkmişim. Sadəcə Rəşad ucu qıraqda idi, Malik ucu bələtdə var idi, sənə var idi. Malik ələ bələtdə yox idi, çirəcəkdi. Onun yolu başına səsini verdim. Mənim öz ümumiyyətləndəşəm, mafiyanı çıxardan, daha sonra baxaq da. Stop! Bəli. Elnurun bəraiti başa çatdı və görəsən, bu oyunu kim tərk edəcək? Həqiqətən çox maraqlıdır və ilk olaraq səs verməyə başlamaq istəyirəm məhz Elnurdan. Kim deyir Elnur mafiya? O, artıq bir səs Elnura gəldi. Elnur zəhmət olmasa bir tut və kim deyir İbrahim mafiya?
Oy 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 oy, artık növbəti səs vermələrə keçin almağa dəyilməz. Həqiqətən də çox maraqlı, nə görəməz İbrahim. Həqiqətən də düşünürsünüz mü, İbrahim mafiya çıxıqdı, yoxsa yox. Həqiqətən də çox maraqlıdır. Bunu yalnız mafiyalar bilərlər və yaxud da mən bilərlər. Sakinlər o qədər də bilməz. Sakinlər, həqiqətən də siz bu işi təmiz gördünüz və mafiyanın oyundan uzaqlaşdınız. Səs vermədə mafiya çıxdığı üçün mafiyaların gecəsi. Vətəndaş mafiya tərəfindən vuruldu. Hər kəs gözünü açsın və mafiyanın uzaqlaşdırdığı şəxs İslamdır. Bəli, İslam sanki hiss eləmişdi, onu çıxardacaqlar və İslam boynumuzu sakin olaraq tərk edir. Oyuna görə çox sağ ol İslam. Buyurun, ümumi bəraətimiz başlasın. Mən birinci boy danışam. Düzü bən səs vermədə gəlib çatmadı bu tərəfə ki, kimlər kimlərə qaldırır. Mən İslamın bəraəti çox maraqlı gəlmişdi. Üç nəfərin üstünə getdi. Arzunu dedi, pərimini dedi. Bir də bilmem, kimsalını çəkdi. Maraqlı idi kimlər. Ki, ona kimlər əl qaldıracaq? Çünki normalda mafiya üç nəfər özünə hədəf götürməz də. Ki, ona əl qaldırmasın. Gəlib çatma deyə baxmadım. İndi mən istəyirəm, problem yoxdur, mən də girə bilərəm bəraətə təkrardan. Mən istəyirəm ki, o adını çəkdiyi adamlar bəraətə olsun. Bəlkə əlini qaldırmayın. Səndən əl qaldırmayın. Bir də əl qaldırmadım. İslam əl qaldırmadım. Yox, yox, yox. Mən qaldırmadım. Sakin seçim. Nasıl Sonra danışdım. Xahiş edirəm, bir xəbərdarlıq səndə var. Zəhmət olmasa, oyunumuzun qaydalarına riayət edək. Səs verməmizə kesin almaq istəyirəm və xəyaldan başlamaq istəyirəm. Xəyal, buyurur, səsini verir. Emin, bir tur. Ümit, buyur, səsini verir. Pərdin kesin. Malikin səsi pərdin oldu. Arzu, bir ələ. Arzu. Talıb, buyur. Çamıram, buyur, səsini verir. Rəşad, torun buyur səsini ver. Malik, bir tutur. Rəşad, buyur. Son olaraq Pərdinin səsi. Məhz Elnur oldu. Bir də əlini salsın aşağı. Və 4 nəfər bəraətlərdir həqiqətən. Çox maraqlıdır. Artıq 3 dəfə bəraətdə iştirak edənlər də var. Hətta 2 səfərdə iştirak edənlər də var. Və başlamaq istəyirəm Pərdinin bəraətindən. Pərdin, buyur. 40 saniyə vaxtım var. İslam'a ona görə səs vermişdim ki, İslam yəsə mənim şübhəni gəlir. Ən çox da Rəşadın danışmağından. Gəlmək əgər İslam olur ya səs vermişdim, mahtaya kimi çıxsa, növbər tərdəfi Rəşad edir. O da sakin kimi çıxdı deyə, mənim artıq Rəşadın üzərində olan şübhəndəyə düşdü. Bunun bəraəti mənə inandırıcı gəlmədi. Yəni, çox qeyri səmimi oldu. Düz yaxşı bəraət elədi, bu qeyri səmimi olduğuna görə mən İslam çıxmağına səs vermədim, ömrə səs verdim. Yəni, İslam
şeyde çıktı da, yani benim iştahçım olmadan çıktı. Özüm sakinem, hiçbir aktif kartım değilim. Ümit de yanımda okumancı fikirleşir ki, narartımı kulağa alsın ki, ben de dərəcədə sakin ya mark oldum. 2, 1, stop. Bari. Bari deyilən vaxtı başa çatdı və bəraitini sonlandırdı və keçin almaq istəyirəm. Doğrunun bəraitinə toğul. Qeyd edin ki, sənin bir xəbərdarlığın var, çox ehtiyatlı olmalısan. Buyur. Yəni, bəraiti mənim çıxı qaldı, bayaq çox danışırım. Mənə açığı, yəni deyirəm, ilişkinə şübhəm yox idi. Sadəcə, batıqama bildirdi ki, hədəfim odur, yəni oyun çıxadır, ilişkin, mən dedim, problem yox. Onunla da yəni, bir çıxdı, mafiya çıxdı. Mən inanmıram ki, birinci oyundan öz mafiyalaşımı batıqa satar. Yəni, ona inanan görə mən batıqana bir il olsam, onunla artıq bir açdım. Maliki bəraiti mənim xoşuma gəlməmişdi, birinci bəraiti. Onca da bəraiti saldım. Qaldı, burada alqın hərəkət edəmək söz danışdım. Qaldı elə sənin burada hərəkətlərin var idi və mən səndən şübhələnmirdim, sən də bilindin. Amma belə danışıq söz hərəkət edərdikcə mən şübhələnirəm. Amma aynı şübhələndir daha şübhələndir. Bələtə salmadı düzdür. 2, 1, stop. Doğru. Əsəbləşməyə dəyəməz, çünki verilən vaxt 40 saniyədir. Hər kəs də 40 saniyə ərzində öz bələtini eləyir. Xahiş edirəm, əsəblərimizi qoyaq bir kənara. Sakitlik. Arzu. Bəraitdəsən iki dəfə olaraq, buyur sən deşidə, 40 saniyə vaxtın var. Belə, Toğrul'un bəraitindən belə gördüm ki, Toğrul'un öz fikri yoxdur, baxdan fikrindən gedir və özünü müdafiə etməkdən başqa hər şeydən danışdı. O ki, qaldı malik, üstümə gəldi, mənim haqqımda danışan, ona səs vermədi, pərdini kirlədi. Yəni, niyə, elə şübhələnirdin, elə məndən şübhəm var idi, üzərimə gələrdin, səsini verərdin və sənə səs vermədim, Rəşadə səs verdim, çünki atmaca atıb çəkilməyədən hiss elədim, ona görə səs verdim, özüm də sadə vətəndaşım. Bəli, çox qısa bəraət arzudan gəldi həqiqətən və oyunumuzda ikinci dəfədə artıq bəraətdə iştirak edirəm. Ennura keçid almaq istəyirəm. Ennur, bu oyunu tərk edə bilərsən mi? Həqiqətən bu çox maraqlı bir sualdır. Buyur, öz bəraət. Oyundur, hər şey orada tərk edirəm və yanımda qala bilirəm. Torbiyyə sinirlərinə xarş edirəm. Harçıma bu oyundur. Verilən vaxtı, verilən vaxtı rəyat edirəm lazım. İkincisi, kəmla düşürsən xəyal üstünə fikir ver mənə. Kəmla düşürsən xəyal üstünə, kəmla xəyala səs verirsən. Xəyal da demiş ki, Kamran sən niyə mənim üstümə gəlirdin? Onlar demir, ay yəni o diqqətdə saxır, hər birini skotda, hər birini skotda onlar yadınıza saxır, ay yaşa. Görürsən, mən də bir yadımdan çıxmışdı səs vermədə, bu insan ola bilər. Çünki hər nəsən heç bərəkdən xoşuma gəlmədi, ancaq yalan yeri özünü müdafiə elədin, bir şey eləmədi. Mənim özüm vətəndaşam, mən belə dedim, bax qardaş, bu iki nəfər belə pis maskumur, siz nələr haşındırdı, əlavə bilər açdı. Onlar niyə demişsiniz bərəkdə, sən niyə demişsən bərəkdə? Mənim özüm vətəndaşam, ya arzu edin, doğru üstündən biri çıxmalıdır, ki, bu qədər. Bəli, Elnur öz bərəkdini başa çatdırdı və keçid almaq istəyirəm səs vermələrə. Bu dörd nəfər iştirakçılardan kim təşkil edir? Çox maraqlıdır bizim üçün. Kim deyir? Pərvin, mafiya. Bəli, Pərvinə səs gəlmədi, çox maraqlıdır. Kim deyir? Elnur mafiyadır. Bəli, iki səs gəldi Elnura. Elnur zəhmət olmasa, iki tut. Kim deyir? Arzu mafiyadır. Ooo, artıq 4 səs gəldi Arzuya. 5 səs hətta. Arzuya 5 səs gəldi. Və kim deyir? Toğrul mafiyadır. Toğrula 1 səs gəldi. Arzu, sənə 5 səs gəldiyinə görə onu tərk edirsən. Amma nə qartda tərk edirsən, həqiqətən o çox maraqlıdır. Sakinlər özlərindən əmindirlər mafiya çıxarıqlar. Həqiqətən çox maraqlıdır. Mən mafiyada olmaq artıqdır. Burada sakinləri sevindirmək istərdim. Amma çox təəssüflər olsun ki, sakinlər bacara bilmədi və öz sakinlərini qurbanlar. Oyunumuza görə çox sağ ol Arzu, həqiqətən də mücadilə verdim. Səs vermədə vətəndaş çıxdığı üçün komissarın gecəsi. Vətəndaş komissar tərəfindən yoxlanıldı. Hər kəs gözünü alsın və komissarın hədəfi öz sakinini tanımaqlı oldu. Buyurun, ümumi bəraitimizə. Qaqa, bir dənə danışıq eləmək istəyirəm. Bax, bəraitdə görmək istəyərəm yenə.
Kayalı, Pervin'i bir de şey Kamran'ı. Bak Kamran sakitdir buradan. Pervin evveler sen onunla oynatırdın hemşe. Bir benzin üstüne gelirdin, bilirdin bunu. Şimdi bunun oyunun üstüne gelirdin sen. Ama buradan hissedeceğim ki bu mafya olabilir. Ama hemşe sen olmuş. Sesin çoğabildin sen. Sen çıkmışsın. Sen üstüne geçemem ki ondan şüphelendim sen de başla. Yok o yalan değil. Şimdi tohumunu yapar seni hasıma mı demişsin? Ben sen başla. Ama bu lazım. Aynı şüphelendirdim. Sözü değişir gözlemsin sababını. Hay huy sağlık. Yaşma. Bir tane bağışla kadını. Bağışla. Berayete sallaksın. Ben hayal edeyim. Böyle bir şeydi. Kamran mafya çıksa bakıya bu yolda o mafya. Yaşlı dedi. Böyle bir şeydi. Başlangıçta ne dedim? Dedim ki sonra bir tane hayala bakın. Heyecanlıdır. Naprijonludur. Düzdür, attın. Dalınca ne beraat eledin? Dedin ki o naprijonludur, bəli. Ama ola bilər ki aktiv kartdır, mafya olmaya bilər. Ondan sonra bu beraat elədi İbiş. Konkret bir eliyle əsası danışırdı. Başa düşsən, bu da nə tərsən deyilsən, ne buna aktiv kartdır. Sən də, yəni hamı da, hamımız biri də əl qaldırdı, konkret özünü yandırmışdı. O özünü xəyaldan az yandırsaydı, xəyal əlimi qaldırardı. Başa düşsən, ondan sonra o məndən soruşma sən sağ ol, o üçün sənə bir şey deyəsən. Sən ki, oyna konkret, yəni baş qoşan adam, sən yəni cüzi promo buraxardın, bir kişə səs verdin. O cüzi promo və yaxud da yaddan çıxmaq söhbətdə idi və sənin promo bölümdür. Mafiyasan, mafiya yoldaşın satdın ki, özünə güvən qazanıb oyun gedəsən, dadibada kimisi otağına qatarsan. Mən razıyam, mən bəraitə girəm, amma eminli sənlə girəm. Dadibada bəraitə girəm. Bir dəqiqə, bir dəqiqə, Kamran, sənin bəraitindən sonra inanmıram ki, sən elə belə fırlan. Mən inanmaq lazım çoxdan. Abi bax bu mənim xəyalım. Mən sənə problem yoxdur. Mən oradan qorxuram. Ortada bir ola bir sorğu. Qara Mahmud oynayır. Sən gələcəksən. Stop. Stop, stop. Bu rayımız artıq başa çatdı və keçid alınmış səs verməyə, səs verməli başlamaq istəyirəm Talibdan. Talib buyur səs. Kamran bir tut, Elmir buyur səs. Tarif bir tut. Buyur, bir tut. Mariş, buyur, səsini ver. Yo, Reşad. Reşad, bir tut. Ümit, buyur. Tamam. Xəyal, buyur, səsini ver. Elnur, bir tut. Pərvin, buyur, səsini ver. Elnur, iki tut. Reşad. Kamran. Kamrana səs gəldi. Tolu, buyur. Bəli. Bir rəhəmi sala bilər aşağıya və Pərvin bu bərəkdə iştirak etməyəcəyim və çox maraqlıdır, üçüncü dəfə bərəkə girənlər var burada. Bu səfər axıra saxlamayacağım, elə ilk olaraq da elə səndən başlayacağım. Buyur, üçüncü dəfə də artıq, səndən nə istəyirəm? Buyur, sən sənəz, mən danışıqca mənim üçün söz bazım zəifləyir. Niyə zəifləmədim? Çünki danışan mənəm, hədəfi prezent çox göstərən mənəm, insanlar üstünə gələn mənəm, gəlirlər ki, sən o türlü səhvləyəcəksən. Siz nə qarısınız? Sən nə qarıbsan, sən nə qarıbsan, mənim sözümdə gəl səs qaldırırsınız, lan belə baxanda. Mənim sözümdə ağzım çıxartdı, lan belə baxanda. Eləməzdiniz onlardır, niyə bilirsiniz ki? Düz sən mənə səs qaldırdın, lan bu kim çıxotda. Amma belə baxanda şey, sən səs qaldırmışsınız. Yəni çoxluğumuz, ha, çoxluğumuz, onda belə ki, mənim sözümlə İbrahimə səs qaldırırız, mənim sözümlə Arıqa səs qaldırırız. Onda mənim sözümü tutdurdun, lan biz. Bu nə olur böyle şey, siz yanın təzəyinlə mənə salsınız. Kamran mafiyadır, Pərvin mafiyadır. Bomba kimi gizlətlər birbirlərini. Kamran, sən çıxsan daha sonra Pərvin ilə, çoxsuz geyiləməz. Bir, stop. Bəli, Elmur artıq bəraət başa çatdı və keçid almaq istəyirəm Kamranın bəraətində. Kamran, buyur, öz bəraətində. Bir dən sən sözündən getməyin, mən oldum. Mən şübhələndiyim adama səs verdim. Mən birbaşa sən dediyin deyə eləmədim, bu bir. İkincisi, bayaq dediyim kimi, bəraətdə xəyalı dedim, ona fikir verin reaksiyasına. Sən ona dedin ki, bəraətində ola bilər aktiv kartdır, mafiya döyük. Dedim, yaxşı, daha çox kəkəliyəni, daha çox təntiyəni çıxartdım, o da mafiya çıxdı. Hamımız burdarı qaldırdı, evi Tarkan konserti idi, hamı əlini qaldırdı. Toğrul, həmişə mafiya olanda, komanda yoldaşı səhv eləyəndə dayanamır, emosiyalarını saxlamır, qışqır, bağır salır. Dayanamır, indi də heyli. Niyə onunla şübhələ? Sən mənim üstümə gəlsən xəyala görə. Niyə xəyala səsini vermirsən, Pərvinə səsini verirsən? Pərvin dirəşif deyə. Qardaşım, mən vətəndaşım, məni çıxartsan, davam eləsiniz oyuna, o düzdür. Amma ki, sizə mənim getməyəcək. Bir, stop. Bəli, Kamran çox agresiv idi bu bəraitində, həqiqətən də. Kamran bu oyunda tərk edəcək mi, yoxsa yox, bizim üçün çox maraqlıdır. Və növbədə oyunumuzda bu dəfə həqiqətən də əsəb olan Toğrula söz vermək istəyirəm. Toğrul, buyur, öz bəraitini et. Başqa deyir, bunun sözündən biz də qaldırdıq. Əslində, hamının özünün müəyyən bir səbəbləri var idi.
İbrahim'in çıkmağı bir səbəbi bir özü idi. Danışımda bəraətində promoq bıraxmışdı. Yəni heç kim sənin fikrinə oturub durmur burada. Hamının açıqlamasında da ona qalsa Ümid səndən əvvəl demişdi ki, gənc İbrahim'i çıxardaraq. Heç İbrahim bəraət etməmişdi əvvəl. Mən Ümidin bəraətinə fikir vermişdim. Qaldı. Xəlil sinə düşsüz yalanlar, amma Xəlil mən inanmıram ki, bor mafya kimi oynayır. Xəlil nə qədər oyunda görmüşəm, yəni mafya oynamıyor. Ona şey deyən Kamran idi. Yəni Kamran onu çıxartmaq istəyirdi, amma gördü ki, yox. Xəyalı tərəfə oynanmır, üzü arxaya çəkin. 5 Məncə bu oyunda olur Kamran. 3 Bəli. Toğrulun barayda başa çatdı, çox sağ ol. Toğrul və son olaraq Rəşadın barayına keçmək istəyir. Rəşad buyur, öz barayda. Kamranın sol elini. Elə deyirsən, çıxartdım, çıxartdım. Nəyi çıxartdın? Sənin səsini solda rol da oynamırdı. Açıq aydın deyirəm, sənin səsin rol oynamırdı. Sən sadəcə bilirdin ki, sənin yoldaşımız gedir. Ki onu dən birinci bir eləyən mən idim, mən idim. İkincini bu iki eləmişdi. Biz burada sakit durmuşuq, dillənmirik ki, biz çıxartdıq. Özünü bir dənə zəif halda tutulsun, iddialı neşə küçüksən, gedə də bilmirsən, başa düşürsən. Açıq aydın sənsən. Mən sağ açıq aydın deyirəm ki, bu insan mafiyadır. Mən özümdən arxa eləm, qardaş. Birinci udarda da atışımı da eləmişəm, lap əvvəldən də səsimi vermişəm. 5 Bundan sonra da üstümə gələn nədir? 4 Oyuncu deməsin. 3 Sözümü de. Bəli. Rəşad da öz bəraətini başa çatdırdı və keçin almaq istəyirik. Səsləmə. Görəsən bu oyunu kim tərk edəcək? Artıq Elnur üçüncü dəfədir bəraətdəsən. Həqiqətən bu oyunu tərk edə biləcəksən. Bizim üçün çox maraqlıdır. Kim deyir? Rəşad, mafiyadır. Bəli, Rəşada səs gəlmədi. Çox maraqlı. Kim deyir? Toğrul mafiyadır. Ooo. Toğrula bir səs gəldi. Çox maraqlı. İki nəfər arasında qalmışlar. Səs vermələrə də ikisindən biri bu oyunu tərk edəcək. Həqiqətən də çox maraqlıdır. Kim deyir? Kamran mafiya. Oo. Artıq 5 səs gəldi. Mənə gəlir ki, artıq ehtiyac yoxdur. En bunu səs verməkdən keçil almağa. Kamran zəhmət olmasa kartını verərdi. Çox maraqlıdır, həqiqətən də artıq bu dəfə də sakinlər yanılmadı. Mafiya var. Səs vermədə mafiya çıxdığı üçün mafiyaların gecəsi. Vətəndaş mafiya tərəfindən vuruldu. Mafiyanın bu dəfəki hədəfi həqiqətən də çox istəyərdim onun daxıra kimi qalsın o iştirakçı. Əsəbliyin sonuna kimi getməsi olur. Oyunu tərk edirsən, yəni həqiqətən də çox istərdim oyunda qalasın, amma çox təəssüflər olsun ki, mafiyalar səni uzaqlaşdırdı və dinç sakin yoxdur oyunumuzda. Və çox oyunumuza görə təşəkkür edirik. Həqiqətən də çox möhtəşəm mücadilə vermişdim. Buyurun, mübarək üzrə start verək. Bir dənə bir şey deyim, Elnurun bayaq dediyinə qüvvət, Fəribini salmaq lazımdır bərayətə. Bir də Talıqla Xəyal da bərayətə girsin, ən azından onlar da bərayətə olmayıblar. Mən girəm. Ki onlar da bərayətə. Sən niyə dördündəkinə baxmışsın, malicədə? Kimə? Dördündəkinə. İbrahim əsr sıxmır. Don mafiyadır, bu mafiyadır. Sən baxdın, o mafiya hələ ki mənim vurumur. Eyo, bu don mafiyadır, bu əstafo don mafiyadır. İstədiyi hədəf o Yəni, bir dərdə oyunun içində olur. Mən artıq dərdə fahiş edəm xəyalı çıxardanı, yəni normal oyunumuzu oynayalım. Yəni, sanki bir oyun oynayıb, oyunun başından qədər, bu insan mafiyadı nəyə? Məsələn, düzgün oyunun başından gözümü çatdırmaq, duyur çatdırırsa. Oyunun başından batqan adını çəkir, oyunun axırı gəlir, nəsə fikir dəyişdi, başqa da mı yönəlib ya da? Bu cümlədə oyunu göstərir. Ay sağ ol, bir dənə batqanın adını çəkəcək, oyunun burasına kim gəlib çıxıb, görür ki, çıxardan yoxdur, yenə həmən tema ilə girişir. Ay yəni bizim vətəndaşlara ayrılır ki, iki kod marka yoldaşını çıxardır ki, kafeyə qazansın, iki akıl alan girifdə olur. Dattara olacaq, o üçün ümçələndir. Bu oyunu
Məzəlan. Bu da o akulaların yeri yoxdur. Mən akıl olandan sonra. Yəni fərqi yoxdur. Sakinlik olsa olsa suda qovar. Mənim üçün fərqi çox var. Mən oyunu da görsəyim, axırıncı momentin görsəyim. Davamımızı görsəyim. Mən nə qorxmayam, mənlə bərabər. 5, 4, 3, 2, 1, stop! Çox, həqiqətən də bu gecə həqiqətən də ümumi bərabərdə çox möhtəşəm oldu. Rəşadla Malikin arasında olan duelləri gördüm. Ennur Talib Xəyalın arasında olan duelləri gördüm. Çox maraqlıdır. Ümid də həqiqətən də çox coşmuşdular hər bir. Və keçid almaq istəyirəm səs verməyə. Səs verməni Talibdan başlayacağım. Talib, buyur. Xəyal. Xəyal bir tut. Rəşad, buyur səsini. Malik. Malik. Xəyal. Xəyal iki tut və səsini ver. Ennur. Ennur bir tut zəhmət olmasa. Malik 2 tut və çox, çox maraqlı və həqiqətən də 3 nəfər bəraətimizdə iştirak edəcək və ilk olaraq 3 dəfə bəraətimizdə iştirak edən hətta 2-ci səfərdir. Bəli, hətta 2-ci dəfə də artıq Malik iştirak edir bəraətimizdə. Buyur Malik, oyunda Rəşadla sənin aranda böyük qoruşma getmişdir həqiqətən də. Öz bəraətimdə. Əsassız tutmuşlar. Heç bir əsas olmadan, heç bir arqument olmadan üstümə gəldi, sakit durursan. Halbuki oyun boyu, oyun boyu. Bax, kimə bəraət edirmişəm, sakit durublar. Bir də nə, xəyal bir də bir iki dəfə qıdıqlıydı, belə deyim, Elnuru. Hasıq ki, iki nə makiyyə çıxardı. Belə deyim, bunun oyundan belə də, bu ilk koddan çıxardası dördüyü bir şey. Bu bir. İkincisi də ki, sən oyuncusan ki, gözünü açıb 3 dənə rəqəmli, 3 dəfənin adını seçsən ki, plançat, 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 mantıq. İndi o sözlə söhbət eləmişsən. Rəşad da heç nədə əsasız üstümə gəlir. Nə demədi, mən ona səs vermişəm ki, məsələm ki, bələtdə danışdım. Çünki onu danışmağa ihtiyacımız var idi. 5 10 gözə mantıq. 4 Həmən sakitli insanlardan mən çıxmışam indi bələt. 2 Bəli. Malikə verilən vaxt başa çatdı və öz bəraətini sonlandırdı. Və keçid almaq istəyirəm Pərvinin bəraətinə. Pərvin, buyur. Öz bəraətində. Mən iki dənəm mafiyanın çıxmasına heç bir işlək edəməmişim. Əlbəttə ki, mənim üzərində şübhəniz var. Və burada haqlısınız. Amma mən sakinə bir şey deyim. Bayaqdan baxıram, dəfələrlə Elvin ərzindən belə karta çıxardığında ümidlə biz boylanırıq, amma xəyal üzü belə baxır. Sanki çıxacaq adamın kimliyini bilir. Yəni, ən azından sakin olur, baxsan ki, görürüm. Bəli, həyəcanlısan ki, komissar çıxır, kamikaze çıxır, sakin üçün kim çıxır, ona görürsən ki, xəyal üzü o tərəfədir. Yəni, sanki maraqlı deyil. Biraz onu görməm, xəyal şübhəm artdı. Ümidə bir düzəlişim var ki, ümid tələsdi, mənə səs verdi, amma ikinci korkucu səsini vermədi. O biraz mənə. 2, 1, stop, bəli. Pərvin də bəraətə başa çatdı, çox sağ ol Pərvin. Və son olaraq, həqiqətən də oyunda bütün emosiyalarını ortalığa qoyan xəyalı söz vermək istəyirəm. Xəyal, oyun ərzində həqiqətən də demək olar, iştirakçıların 70% sənin üzərində gəldi, hətta Pərvin də son bəraətlərində sənin dalını çəkdi. Buyur, öz bəraətini edək. Oyunu tərk edə biləcəksən bir çox var. Oyunu, oyunu, konkret yemliyiblər ki, nəfər. Qıraqda da qəşəb, babat, qruplar, bizim vətəndaşlarda vətəndaş da az qalıb, ey qardaş, iki dənə vətəndaş qalıb, bir dənə kamikadze qalıb, mən dərinin nə kimi gedib deyəcəm. Bir dənə sadə mafiya, bir dənə obritel, bir dənə də don mafiya qalıb. Dəqiq döyülü, deyin ki, dəqiq döyülü. Yəni, nağdı, burada da indi, bu bərahətdə də üç dənə nağdı şey gelibdi, aktiv kart gelibdi. Üç dənə kart gelib. Biri kamikadzedir, biri obritendir, bir də ki, mənim aktiv kart gelib. Mən bu oyunda uduzmaq istəmirəm, konkret də oyuncu etmişəm. Talibada o iki nəfəri uzaqlaşdırmaqdan ötəri oyun qurur. Bu oyunu da eləmək istəyirəm, imkan vermirlər. Sadəcə olaraq vətəndaşlar, qeyri-aktiv kartda. Bu oyunda mən qalib gəlmək istəyirəm, mən oyunda saxlayım, oyunumu görürüm, bu qədər. Stop. Xəyal çox inanlı bərəkdər elədi, həqiqətən. Çox iddialı şəkildə özünü qorumağa çalışdı və keçid alıram səs verməyə. Çox maraqlıdır bu oyuncu kimi təşkil edir. Kim deyir? Malik. Mafiya. Ooo. Çox maraqlıdır həqiqətən. Mən gözləmirdim açıqı Malik o qədər səs gəlsin. Kim deyir? Pərvin mafiyadır.
Harbin əsası yoxdur. Və kim deyir? Xəyal mafiyadır. Bəli, son anda məhz 3-4 oldu xəyal. İştirakçılar deyir ki, səni oyunda görmək istəmirik. Həqiqətən də xəyal bir növ bütün emosiyaları tökdü, amma çox təəssüflər oldu ki, bu oyunu tərk etdim və mafiyalar iddialı şəkildə öz oyunu göstərib, komissarı uzaqlaşdıra bildilər. Bəli, çox maraqlıdır. Komissarın gecəsi olacaq artıq. Çıxmazdan əvvəl komissarın gecəsi olacaq. Hər kəsin gecəsi xeyrə qalsın. Komissarın gecəsi. Obritin komissar tərəfindən yoxlanıldı. Obritin ikinci komissar olur. İlk öncə xəyal, oyunuza görə təşəkkür edirəm. Həqiqətən də oyunda qalmaq istəyirdim, amma nə yazıqlar olsun ki, bunu bacara bilmədim. Və komissar, Obritin komissar kimi tanım. Çox mühtəşəm. Buyurun, oyunuza davam edin. Və o bilir ki, komissarsa ikisindən biri mafiya ola bilər, onun görə ikisindən dalga alır. Heç bunun adını çəkməyib, bunun barəsində heç nə danışmır. Ona mən dalga alır. Xəyalın oyunu bilsən nə yox? Ona mən dalga alırım. Ona xəyalın oyunu bilsən nə yox? Prostu, oyunda mən fikirləşdim ki, bu fərqliliyə demək istəyir. Əvvəlki oyunu yox, başqa cür oyun çərçivə. O elə danışmadı. Dediyi söhbətlərdə heç biri çatmırdı mən şəxsən xəyalın. Mənə çatdı. Mən vətəndaşım mal çatmır, qardaş. Mənim kartım vətəndaşım ki, mənim üstümə elə göyərə-göyərə gəlirsə mal çatmır. Sağ çatırsa onda sən mafiyasın. Oyunun əvvəlində bələtdə olanda... Sən mafiyasın deyə sağ çatmır. Sən vətəndaşım, mən mal çatmır. Bələk, sən vətəndaşsın, mən sənin üstünə düşüyüm şey ki, sən 100% mafiyasın, sən mənim üstümə gəlməyəsən. Sən görürsən, sağda çatmadı. Sən dediyin başa çıxmadın. Mən sənin üstünə düşüyüm, sən vətəndaşsan. Deyim sən 100% mafiyasın, oyundan çıxmalısın. Amma sən vətəndaşın 2 dənə vətəndaş qalır. Sən məndən şübhələnməyəsən. İndi bu sualıma cavab ver. Yox, o sən mənə mafiya dedin deyə mən sənə şübhələnməyəcəm. 100% deyirəm mafiyasan çıxmalısan oyundan. Bu elə bir şey dedi ki, elə bir şey dedi ki. Ay elə nəfər dedi qardaş. Oyundaydınız. Kimə dedi? Mənim üstümə Batkan üstünə də dirəşdi. Batkan üstündə dedi ki, mafiyasan mafiya yoldaşınız var. Demədi ki, Talibanın içində mafiyadır, mafiya yoldaşlarının çıxarlar çıxarlar. Sənin hələ mafiya olmadığını məlum deyil, sən yəni üzvünə arxayın danışmasın. Mən arxayın danışmam, qardaş, vətəndaşım. Sən arxayın danışmam, ben sənə işə sübüt edəm. Mən komissara aldırmamışam. Ümit buyur, səndən başla. Tamam, bir tut. Tamam, bir tut. Maliş buyur, səsini verir. Ümit. Ümit bir tutur. Pərvin bir tut. Məhz Pərvinə səs verdi, Talib buyur. Ümit ki elə. Ümit ki elə, Rəşad. Pərvin ki elə. Tabi bu arada sen de Talib'a ses verdin ve bu bəraitdə de 3 nəfər iştirak edildi ve Talib səhv edəmirəmsə artıq birinci səfər de demək olar ki iştirak edilsin bu bəraitdə. Çox maraqlıdır sənin de danışıqların. Buyur, 40 saniyə vaxtım var. Qardaş, açığı yaxşı insan mənlə sağlısınız mənim bəraitdə. İkisi de şübhələndiyim insandır, nəyə görə? Pərvin birinci Kamran temasından Pərvin'də tutmuşdum mən. Kamran çox sakitdirdi, hiss edədim Pərvin'in onusuna getirdi. Oyunda burasına kim gəlmişdik, qardaş, özü də demiş, özü dinləndir ki, bir dən mafiyanın çıxmağında iştirak edəməmişəm. Ümid də köhnə oyununu oynayır, əvvəl çıxdığı mafiya oyunlarında sırf bu oyun gedir bu uşaqda. Oyunun əvvəlindən sakit durur. Şey, adam azalla, adam azalında bir iki nəl söz deyir, üçlüyə qalır, oyun aparır. Bu insan mafiyadır, 100% mafiyadır. Pərvin dər ki, gələn oyuna saxlayıb, Pərvinin üstünə gedəcəm, bu qədər. Bəli, Talib'a verilən vaxt başa çatmışdı, amma öz bəraitinin vaxtını əvvəl etdi və keçid almaq istəyirəm Pərvinin bəraitinə. Pərvin, buyur, artıq üçüncü dəfədir bəraitdə iştirak edirsən. Buyur. Ümidlə səs vermədə, ümidlə mənə baxmaq yoxdur. Yəni, sən nə varsa, iki dənə sakin qalıb burada, bir-birimizi çıxardaq. Mən ona görə aparıcıdan soruşdum ki, əgər komissar iki mafiyada bir sakin qalırsa da oyun olur, ona görə.
bu mənim səhvim idi. O ki qaldı Talıba. Talıb, əgər mən bu oyun sakin kimi çıxsam, şübhələr düşəcəkdi sənin üzərinə. Onu da yaddan çıxartmaq. Halbuki ki, bundan ümid dedi ki, Talıb da mən şübhələndirəm mafiya kimi. Mən ama şübhələnmirəm sənin. Çünki sən, sırf sən bütün şübhələri mən tərəfdən Kamran üzərinə yönəldin ki, sən yücəl sən Kamranla şübhələnmirsən və Kamran mafiya kimi çıxdı. Şübhələnmirdim, ama Kamran mafiya çıxmağını gördük. Sakinəm, mafiya deyiləm. Yəni, çıxsam belə, mən səhvim. Səni, Harbinin bəraiti başa çatdı və son olaraq sözü vermək istəyirəm. Ümidə, ümid buyur, öz bəraitini. Harbinin bəraitini heç nə başa düşmədim. Kimsə onu nətər başa düşdürsə, amma onu uğurlar qaldırar. Xəyalın bəraitində bundan əvvəl çıxdı komissar kimi, mən də şübhəm ardısı ola bilərdi, amma bəraitindən sonra mən onun komissar olduğunu inandım, ona görə qaldırmadım. Yəni, mən burada qeyri-adi bir oyun göstərməmişəm ki, nəsə xırıldaq bir iş görməmişəm, kimsə ayağa verməmişəm. Mafiyaların çıxmağında iştirak eləmişəm, özü də birinci turdan, birinci oyundan. Nə də oyunda sakitə durmamışam ki, oyunda sakit duran sənsən, Talıb. Danışmırsan, birinci bərarətin qalacaq, üç nəfər adam qalacaq, olur, sən elə birinci səfərdə bərarət eləsən. Oyunda da elə bir aktiv bir iş görmürsən. İndə cəmaatı mən üstübə çəksən ki, bu oyunu belədir, mafiya oranda belə və vətəndaş oranda belə nə? Mafiya oranda bəlkə də nəsə oyun göstərmişəm, ola bilər mafiya kimi şübhələri çıxartıblar. Amma indi mən vətəndaş oynamıram. Şübhəli bir yəqin alacaq sənsən. Bir. Vətəndaşda inanasın mı? Stop. Bəli. Mütləq iddialı şəkildə öz bəraətini bitirdi. Çox maraqlıdır. Harbin mi, Talıb mı, yoxsa Ümid mi bu oyunu tərk edəcək? Və səs verməmizə start verəcək. Kim deyir? Harbin artıq ikinci dəfədir ki, bəraətində səs gəlmir. Doğrudan da çox maraqlıdır. Kim deyir? Ümid mafiyadır. O, iki səs gəldi ümidə. Kim deyir? Talıb mafiyadır. Çox maraqlı. Ennur son anda hətta Rəşad da əl qaldırdı və dedi ki, ehtiyac yoxdur və Talıb boynunu tərk etsin. Rəşad istəmədi ki, qarşı durma olsun Ümidlə Talıbın arasında. Çox maraqlıdır, görəsən Rəşad bu setindən yanılmışdı, yoxsa yanılmışdı. Talıb oyunda birinci səfərdir bəraitində iştirak edir və dedilər ki, oyunda qalma və mafiya kimi oyunumuzu tərk et. Çox möhtəşəm bir mücadilədən sonra Talıba təşəkkür edirik oyununa görə. Həqiqətən də çox maraqlı idi. Səs vermədə mafiya çıxdığı üçün mafiyaların gecəsi. Vətəndaş mafiya tərəfindən vuruldu. Hər kəs gözünü açsın və mafiyanın hədəfi Rəşad, elə həqiqətən də düz tapsan və həqiqətən də oyunda son anda mafiyanı çıxartdın və mafiya dedi ki, mənim yoldaşımı son anda çıxartdın. Səni bu oyunda görmək istəmirəm və Rəşad bu oyunda sakin kimi yoxdur. Rəşad, oyununuza görə təşəkkür edirik. Həqiqətən də çox möhtəşəm bir mücadilə verdin. Bəli, mafiyanın hədəfi sakin oldu və Rəşadı oyundan uzaqlaşdırdı. Çox maraqlı oyun gedir, gedişatda gedir və keçid alırıq növbəti növbələtimizə. Buyurun, müzakirəyə başlayaq. Malik, niyə mən Malik? Sən də şübhəm qoyun. Nəyə görə? Hansı səhv hərəkət eləmişəm, hansı səhv kimə zərər vermişəm, kiməsə vətəndaşımız kimi çıxmaq lazım. Hədəfin əvvəldə sən saçmalı düşdü, yəni kimi şübhələ nə bilərsən? Mən saçmalı düşdü. Təmiz olmuş, başlamışsın. Əvvəldə sən niyə başlamışsın? Mən halı qarışam. Ən azından sən tələbə eləcəsən. Nədə? Onun kimi sən tələbə eləcə özün oyunu anlıqdın tərcə. Hayır, İbrahim çıxmağında da iştirak eləmişəm. Rəşad nə deyir? İbrahimin çıxmağında hamı iştirak edir. Yox, mən İbrahim heç ağzına söz danışmamışdan, mən birinci heç danışmamışdan demişdim ki, İbrahimə. Yəni sən kimi dəqiq. Yox, ən birinci bəri başla mən danışını, ən birinci bəri başla. Bir axı hamı olur. Bəraət məndə oldu. Sən danışma. Yox, xəyaldan sonra. Əvvəldən əvvəl sən cəmaatın başını qatdın ki, sən onun səsi verirsən, halbuki səsini mən vermişdim. Sonra da ortaya çıxartdın ki, sən çıxardırsan onu. Sən bayaqdan bu oyunu qatsın əvvəldən. Əvvəldən də dedim ki, əvvəldən də demişim. Xəyal şeydi, aktiv qatdı, amma komissar oldu. Sən tam bunu sən fırlatsan. Mən nə hesab oynayıram ki? Sən nə hesab oynayırsan? Mən qapçanı çıxartdım. Əyincə abi deyir hesab oynayırsan. Sən nə oynayırsan ki? Mən oynamışam, mən səs verin. Verən o da səs verir. Sən də bir etdin məndən. İndi deyir babam eləmiş söhbət deyir. Belə pis masal. Babam eləmiş bəzən söhbət. Fikir verin. Bir mafiya, bir komissar, bir kamikadze və sakin qalır. Klassika. Gözəl oyun dərsindən. Ən bomba oyundur. Onu belə fırlayan kim olubdur?
Əvvəllər. Onlar program yox, onun qaydasını edirdi. Mafiyalarda vaxtı-vaxtına çıxırdı. Sən amma heç birində heç nədə iştirak edə bilmirsən. Hamada mən danışıram deyəsən sən səhv edirsən. Elnur danışır deyəsən səhv edirsən. Sən nə qarışırsan bə? Mən hər hamını işarədə edirəm. Bu oyun budur. Malikdən, Malik, buyur səsini ver. Elnur, bir tutur. Elnur, buyur səsini ver. Malik, dedi, bir tutsun, sən də buyur səsini ver. Malik. Malik, iki tutur və hər gün son olaraq sən səs vermən. Məs, məcburən Elnura olur və iki nəfərin arasında möhtəşəm qarşılıqma izləyə bilərik. Və ilk olaraq sözü artıq dördüncü səfərdir. Daraqdadır, bu rekorddur həqiqətən bu oyunumuzda. Elnur, buyur səndən başlamaq istəyirəm. Yəni, mənim bir oyun olaraq yandığım o şey oldu ki, yəni, ən çox mafiyalara üzə çıxardım mən. Yəni, oyun olaraq, yəni, diqqətlə qullarım. Ən çox üzə çıxardım mən, onlar şey eləmədilər. Qırışdılar, yəni dedim, ola bilə bunlar haqlı mübarizə olsun. Mən bir kəlmə söz deyək ki, başa edir, sən bu səhv edirsən. Mən də əvvəldən danışdım, hə, dedim ki, daha sürə adamaq üçün ki, mənim, hə, mən Malikə səhv edmişim. Ola bilə də gözü bir səhvdir. Yəni, onu tutub bəri başda, Malik dillənmədim, amma ən axırıncı xodda, sapatın da xodda, haqq mənə vurmağa da belə deyim. Bu, düzgün kəlmə deyil. Yəni, sən mənim üstümə gələcəyim ki, daha doğru faktorla gələdin. Mən sadə sənin səsini olur ki, danış. Amma mən özüm vətəndaşım. Belə deyim. Bir, buyur. Stop! Elnur öz bəraətini başa çatdırdı. Və son olaraq, Malikin bəraətini qulansaq, buyur, Elnurla olan intriqanı davam et. Deyir ki, Safon Elnurdur. Əvvəl bəraətdə mən olmuşam, xəyal olun. Mən o şəxsəm ki, Kəmran üstünə gələndə mən demişim ki, onu vurmayaq. Çünki aktiv kart ola bilər, yəni ki, komissar ola bilər. Və komissar olaraq da çıxdı. Oyunu fırlayan birinci Batkov. Amma səs verdi, yalandan. Ortaya bir şey çıxartmadı. Və sonra dedi ki, bir şey mən səs vermişim. Ama bu şey birinci nəbədə səs vermədi. Bir şey səs vermədi. Kamranın yağını bilə bilər üstünə getdi. Talıbla bir yerdə. Talıbla bir yerdə Kamranı çıxartdılar. Ha, bir də deyirəm. Onlara kömək yaşı doldu. Talıb da mafiya çıxdı, bu da mafiyadır. 5, 4, bəli. Sakin. Malik öz bəraitini sonlandırdı. Bu iki nəfər arasında olan səs verilmə mənim üçün çox maraqlıdır həqiqətən. Oyunumuzu kim tərk edəcək? Və bəri başdan əllərini bir-birinə sıxırlar və Elnur mu yoxsa Malik mi bu oyunu tərk edəcək? Kimdir? Malik mi? Ooo, iki səs gəldi. Kimdir? Elnur mafiyadır. Bəli. Burada əl qaldırmayan yeganə şəxs məhz Pərvin idi. Çox maraqlı bu onun da oyunu. Və oyunumuzu hansı kart tərk edir? Komissar. Oberton komissar. Bəli. Elnur. Həqiqətən sən düz tapırsan və bu oyunu Oberton komissar tərk edir. Malik, göz oynadığına təşəkkür edirəm. Son gecəmizdir. 3 nəfər qalıbdır bu oyunda. Bu oyunda çox diqqətli oynamalısınız, həm sakinlərə səslənirəm, həm də mafiyalara səslənirəm. Danışa bilərəm. Buyurun, başlayalım. Mən Dinməz Hüseyin yanında durmuşam. Xeyr, elə deyil. Aha, buyur, danışır. Mən o oyunu başlayalım. Mən qəsdən marşı təsir edim, çıxartdırdım. Mən qəsdən xəyala çıxartdırdım. Çünki kamısı olaraq onlar çox deyil. Bildiri deyil. Yoxsa sana da bildim ki, bu nə qarşıdır. Onu yəni bilirdim o çıxacaq. Mən bilmirdim məsələn. Görürsən sən onu. Mən elə bilirdim ki, o bir sən mafiyasan ki, sən bilsən alamaq. Yox, mən mafiya olsam bilərdim. Hə, sən nəsən? Vətəndaş mı? Hə, yalan daşını burada bilər vətəndaş mı? Ooo. Özüm son üç kez qalmaq istəyirdim ki, həqiqə. Onu deyəm həkim gəldirdim ki, dəqiq. Dəqiq vətəndaşsan, nəsən? Mən dəqiq vətəndaşım. Sən istən, onu da belə deyim, mafiya olsun, yoxsa kamikaz olsun. Əlbəttə ki, sakin yalan. Hə, təşəkkür. Niyə, səsin kimə verməzsən? Sakin səsimi mafiyaya. Mafiya kimdir səncə?
Yox, deyən, İlişim sıxmağında da, nə bilim, Kamran çağlanda da parak elədi. Obertən çıxana qədər mən elə fikirəşim ki, Obertən elə Eymur. İkinizə də deyirəm. Nə də Fərbinə özümə çəkmək. Fərbinə biz neçə dəfələrlə üçlüyə qalmışıq. Neçə vaxtda sözlərimiz üstə gəlmir, həmişə qarşı olmuş. Həmişə bizə qarşı. Mənə qəribə gəlir ki, sən niyə bilə-bilə Obertəni sıxmağında? Ya, Obertən deyəndə görür komissar idi. Çünki Obertəndə görür ki, komissar o bilir ki, bir yaxdan deyirəm, mənə filan kəs gəlir Sadıq deyə dəmək. Deyirəm, o görür ki, o anca saxlanırdı, o mənim üstümə gəldi, sən qıftə gəldi. O komissar olaraq mənim üstümə niyə gəlmədi ki, bilir ki, mən vətəndaşım. Nə bilir ki, sən yoxamı bax o. Arqadaş, bizi deyəndə Mənə deyir ki, nağaraq, nə eləyək? Deyir, nə yaxşı mənim vurmuşsan, deyirəm, mənim bir silahım yoxdur ki, nə komissar olaraq, nə şey olaraq. Bu anca mən ihtimal əl qaldıracaq. Ya mafya kimi... Bilmirəm mən sağa səs qaldıracağım. Hələ mən sənə bilmirəm səs qaldıracağım. Ya mafya kimi güclü oyunu oynayıb, mafyalara ayağa verir ki, özünü vətəndaş kimi göstərsin, oynubsun. Ya da doğrudan da vətəndaş kimi normal oyun oynayıb, mafyalara səs qaldıracağım. Vətəndaş kimi oynayamaz. Vətəndaşı tərəfə... Görsən lan, mafya demək ki, bu. Vətəndaş kimi oynayamaz. Çünki burada bizə nə həqiqə vətəndaş var. Ayaq, bax, ayrı tərbiyyəm. Sən niyə çıxırsan? Ud, problemi yoxdur. Mafya olur. Vaxtınız daralır. Xahiş edirəm. Mafya ol, kontrolçi ol, yaxud da vətəndaş ol, bax, üç qatın bir ol. Bax, onun boyu qardaş, bax, sən neyin evlərinə? Danışmışsın, üçlüyə gəlsin, sən üçlüyə də mən səhsən, mən əziyyət çəkinəm, mən səhsən, hər qətən sizin üzərə soxu, əziyyət, bizə gedir, bağışlar. Sən bu oyunu deyənməzsən, mənə danışmışsın, sən onu deyənməzsən. Bağışlar, qurban ol, bağışlar. Yəni, onun boyu danışmışsan, bax, bir yaxın biz birbirimizi qırırıq, yəni şey deyib, amma sən yenə işləmiş. Kamikaze ki, bunu çıxarsın mafya, mafya gecəsində. Kamikaze adətən çalışır ki, özünü çöldədə çöldədən saxlasın. Mən demədim sana. 5, 4, 2, 1, stop! Son gecəmizin mübarəti başa çatdı. Həqiqətən də bu iştirakçılardan hansı biri qalib gələcək. Mümkün çox maraqlıdır. Gecəniz xeyrə, hər kəs gözləyir misin? Pərvin, gözünü aç və hədəfini göstər. Çox maraqlı. Elnur, hədəfini göstər. Gözünü yuma bilərsən. Gözünü açsın, ümit öz hədəfini göstərsin. Bu gecə çox maraqlı olduğuna görə hər bir-birinə səs verdi və əlavə olaraq 40 saniyə vaxtınız var. Hamı niyə mən? Sən otağı vermək üçün mən səni seçmədim. Mən səni seçdim, sən də mən seçdim. Artıq adım yox. Niyə sən? Hey, hey. Sən mən seçmədin? Mən səni seçdim. Dostum, mənə verin bu. Sən mən seçmişsən? Xeyr, mən indi seçmişəm. Deyirəm, da ona görə deyirəm, niyə mən? Səndən şübhələnirəm. Niyə? Mən sənə deyirəm, sən səhvəsən. Bəli. Sonuncu gecəmizin ikinci mərhələsidir artıq. Çox maraqlıdır. Hər kəs gözünü yumsun, zəhmət olmasa. Gözünü açsın. Ümit. Öz hədəfini göstər. Çox maraqlı. Elnur, buyur gözünü aç. Gözünü yuma bilərsən və gözünü açsın Pərvin.
Bəli. Bəli. Artıq hər kəs gözünü ata bilər. Bu oyunda həqiqətən də gözəl qarşıdurma nəticəsində, gözəl müzabirə nəticəsində mafiyalar oyunun qalibi deyil. Məzun sakinlər və kamikaze oyun birliyi quraraq mafiyanı məqib etdilər. Zəhmət olmasa oturun və çox gözəl müzabirəsən sonra Eylül. Səni həqiqətən bu oyunu uzaqlaşdır və kamikaze sakin birliyi burada başlayırdı. Çox möhtəşəm oyun oldu, həqiqətən hər birinizə təşəkkür edirəm və bu səfərdə sakinləri təbrik edərik və sakinləri alqışlayaq. Safa-safa girdik. Safa-safa girdik. Safa-safa girdik. Çox maraqlı oyun oldu uşaqlar, təbrik edirəm vətəndaşları. Və ilk öncədən ucuzan mafiyadan başlamaq istəyirəm. Endur, buyur. Don mafiyadan. Belə Don mafiya mən. Bugünkü oyun maraqlı oldu, çox maraqlı oldu. Yəni, öz mafiya yoldaşlarımdan da oyun gedişatında üzülür istəyirəm ki, yəni düzdür, sizləri özüm çıxartdım. Amma oyunu belə qurmaq istəyirdim. İstədiyim nöqtəyə kimi gəldim, yəni üçlüyə kimi gəldim, amma ancaq üçlükdə təsir olsun ki, kamikazini tam ələ ala bilmədim. Bu da biraz mənim zərbsizliyim oldu, oyun zərbsizliyim, problem deyil. Amma hər halkarda hamı təbrik edirəm oyuna görə, hamını bir daha təbrik edirəm ki, çox qəşəng oynadı. Komissarımız da çox qəşəng oynadı. Obersin komissarımız da çox qəşəng, vətəndaşların özü çox əziyyət çəkdi. Rəşad daha çox mənə təsir oldu. Nə qədər mənim mahir olsam da minnətdaram hər kəsə. Və kanalımızı izləməyi unutmayın. Buyur, kamikaze. Səfərlərim. Çox gözəl oyun oldu, maraqlı oyun oldu. Yandur da qəşəng oynadı, vətəndaşlar da qəşəng oynadı. Mən elə əvvəldən planlamışdım vətəndaşlarla bərabər oyun gedək, axıra qədər elə getdi. Hər kəsə təşəkkürlər, çox sağ olun. Və sonra qalan vətəndaşımız, buyurun, hər bir. Oyunun başından belə bir siyasət işlədi, mandatili maşanal oynayıram. Bu tərəfədə sakitdir oyuncu pozisiyası tutdum. Ona görə özümü zəhv göstərdim ki, ən sevdiyim məqama qalım üçlüyə, həmişə üçlüyə qalmağı həqiqətən sevirəm və çox vaxt düzgün olur qərarı. Bu oyun həqiqətən də çox intriqalı oldu, çox maraqlı oldu. Sakinlər bu günə qədər üçün səfərdir buduqlar. Buna görə də sakinlər təbrik edirəm. Mafiya da çox gözəl oynadı həqiqətən də. Amma nə qədər gözəl oynasa da sakinlər onları unutmaq bacardı. Nazırım. Atacanım. Sağ ol uşaqlar. Sağ ol. Əziz izləyicilər, bugün mafiya şovumuzun 7-ci buraxılışı idi və həqiqətən də çox möhtəşəm mübarizədən sonra, çox möhtəşəm qarşı durmadan sonra məhz sakinlər qalib gəldi. Həqiqətən də sakinləri fürsətdən istifadə edib təbrik edirik və oyunumuzu həqiqətən də sonuna qədər izləyən izləyicilərimizə təşəkkür edirik. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın və bizi hər platformada izləməyi unutmayın. Facebook-da, TikTok-da, YouTube-da və Instagram-da bizləri izləyin. Sağ olun, salamat qalın.